Yeni İctimai Nəzarət Şurasının rəhbərliyinin qanunsuz pul aldığı anın görüntüləri və səs yazısı yayılıb. 500-ün hazırda 2 dənə də üstünə əlavə edilən 17 dənə. Unikal həmin görüntüləri təqdim edir. Rəsmi məlumata əsasən, əvvəllər törətdiyi dələduzluq və saxta sənədlər hazırlama kimi cinayət əməllərinə görə məhkum olunmuş Ramil Şükürovun müvafiq qaydada dövlət qeydiyyatından keçirilmədən qanunsuz yaratdığı Yeni İctimai Nəzarət Şurası adlı təşkilatın fəaliyyətinə cəlb etdiyi digər şəxslərə mütəşəkkil dəstə şəklində etdiyi qanunsuz əməllər barədə daxil olunmuş müraciət əsasında Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində əməliyyat axtarış tədbirləri keçirilib. 5-ci gündə sən hazır olmalısan. 500 günün hazırda 2 dənə də üstünə əlavə edilən 17 dənə. Görüşəcəyik Ağzəbəddə. 5-ci gün Ağzəbəddə regional var. Onun yanında görüşəcəyik.